3 iyul 2018-ci il gecə yarısı. Həmin gecə ölkə qəfildən zülmətə büründü. İlk dəqiqələrdə çoxumuz nə baş verdiyini anlamırdıq. Bir qədər sonra əsl səbəb məlum oldu. Mingəçevir şəhərində yerləşən Azərbaycan İstilik Elektrik Stansiyası MMC-nin yarım stansiyalarından birindəki cərəyan transformatorunda qəza baş vermişdi. Beləliklə Bakı və Gəncə şəhərləri də daxil olmaqla Respublikanın 39 şəhər və rayonu işıqsız qaldı. Elektrik enerjisi verilişindeki fasilənin aradan kaldırılması o kadar da asan olmadı. Təxminən 3 saat sonra ayrı-ayrı bölgelerə enerji verilmesiyle bağlı məlumatlar gelmeye başladı. Bakının əksər hissələrində ışıqlar yeniden yandı. Hadisədən dərhal sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev məsələnin şəxsi nəzarətinə götürdü, səbəblərin araşdırılması üçün Dövlət Komissiyası yaradıldı. Dövlət Komissiyasının ilk toplantısında ilk hadisənin səbəbləri götür-qoy edildiyi bir vaxtda, iyulun 3-də saat 19 radələrində ölkə yeniden ışıqsız qaldı. Bu dəfəki fasilə o qədər də uzun çəkmədi, təxminən 30 dəqiqə. Amma ikinci fasilənin nəticələri yalnız vaxtında edilən müdaxilə sayəsində ağır olmadı. Metro stansiyaları və qatarlarda sərnişinlərin gür vaxtında işıqların sönməsi nəticəsində insanlar tunellərdə qaldı. Hadisə pik saatda təsadüf etdiyindən 30 minə yaxın sərnişin təxliyə olundu. İkinci fasilədən sonra metropolitinin dayanan fəaliyyətini yalnız səhəri gün, iyulun 4-də saat 13:10-da bərpa etmək mümkün oldu. İyulun 4-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin yanında ölkənin enerji sistemində vəziyyətlə əlaqədar keçirilən müşavirədə Azərenerji Asıq Səhmdar Cəmiyyətinin Prezidenti Etibar Pirverdiyev dövlət başçısı qarşısında hesabat verərkən yaranmış fasiləni elektrik enerjisi istehlakında qeydə alınan 40%-lik artımla əsaslandırmağa çalışdı. Amma Prezident İlham Əliyev vəziyyət barədə tam məlumatlı idi və qondarma əsaslarla onu aldatmaq mümkün deyildi. Bu qəzanın səbəbi ola bilməz. Qəzanın bəziləri bunu isti hava ilə bağlayırlar. İndi bizdən də daha isti ölkələr var. Burada belə qəzalar baş vermir. Və baş verəndə ölkələrin enerji sistemi çökmür. Yenə də deyirəm, qəza baş verə bilər. O qəzanın da fəsadlarının aradan qaldırılması işləri də aparılmalıdır və aparılır. Ancaq bir qəzaya görə bütün ölkənin enerji sisteminin çökməsi bu büyük səhvdir, yumuşaq desək. Və siz sadəcə olaraq utanmalısınız. Xalq qarşısında, ölkə qarşısında insanlara bu qədər əziyyət vermişsiniz bu isti havada. Metroda qalanlar, qocalar, uşaqlar, qadınlar, xəstələr, liftlərdə qalanlar. İqtisadiyyata nə qədər büyük ziyan vurmuşsunuz. Fövqəladə Hallar Naziri Kemaləddin Heydərov hadisə barədə məlumat verərkən hadisə rayonunda şahid olduqlarını nəql etdi. Stat, şəxsən müşahidə etdiyim o idi ki, o cərəyan hasarı olan hissədə onun içərisindəki yağ dağılmış və qabağında olan kanallarda kabelləri yandırmışdı. Biz əvvəllər də Azərenerjiyə göndərdiyimiz məktublarda qeyd etmişdik ki, bu kanalların üstü möhkəm bağlanmalı və açıq olmamalıdır. Hər hansı bir qəza baş verərsə, o yağ ora tökülməsin. Təəssüf olsun ki, təxminən bütün 63 hasarın qabağındakı kanalların hamısının üstü möhkəm. Biz komissiyanın üzvlərinin, baş prokurorluğun, Daxili İşlər Nazirliyinin, yerli təhlükəsizlik orqanlarının əməkdaşları ilə birgə apardığımız müşahidəyə əsasən gəldiyimiz qənaət budur ki, doğrudan da bizim əvvəllər göstərdiyimiz iradların heç birinə riayət olunmayıb. Statın sonu. Ölkədə elektrik enerjisinin verilişi tam bərpa olunsa da, hadisənin səbəbləri ilə bağlı araşdırmalar davam etdirildi. Müşavirədə də Prezident İlham Əliyevin əsas tapşırığı məhz bu olmuşdu. Nəhayət komissiyanın Respublikanın 39 şəhər və rayonunun elektrik enerjisi ilə təminatında yaranmış fasilənin dəqiq səbəbləri məlum oldu. Dövlət Komissiyası tərəfindən yerli və xarici ekspertlər, aidiyyatı dövlət orqanlarının və qurumlarının nümayəndələri də cəlb edilməklə qəzanın baş vermə səbəbləri ciddi araşdırıldı, mövcud çatışmazlıqlar və problemlər, habelə qəzanı doğuran hallar da əks olunmaqla hər tərəfli və geniş rəy hazırlanaraq Azərbaycan Respublikasının prezidentinə təqdim edildi. Rəydə baş vermiş qəzanın əsas səbəblərindən biri kimi Azərenerji Açıq Səhmdar Cəmiyyətinin qəzaya lazımi səviyyədə hazır olmaması, fəaliyyətində mövcud olan texniki və bir sıra digər çatışmazlıqlar üzündən qəzaya adekvat reaksiya verə bilməməsi, habelə nəticədə ölkənin enerji sistemində qəzaya gətirib çıxaran bir sıra digər nöqsanlara yol verildiyi qeyd olunub. Azərbaycan Respublikasının prezidenti Dövlət Komissiyasının yekun rəyi ilə tanış olub və işdə yol verdiyi nöqsanlara görə Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Etibar Pirverdiyevi tutduğu vəzifədən azad etdi.